Salyanda Fərdi Yaşaş evində yanğın baş verib. Hadisə rayonun Arbatan kəndində qeydə alınıb. Kənd sakini 56 yaşlı Yadigar Əhmədova məxsus bir mərtəbəli 3 otaqlı ev anədən alovlanmağa başlayıb. Əraziyə Fövqəldə Hallar Nazirliyinin yanğından mühafizə xidmətinin texnikası və canlı qüvvəsi gəlib olunub. Yanğın söndürülüb. Alovun əhatə dairəsinin genişlənməsinin qarşısı alınıb, lakin ev əşyaları ilə birlikdə yanaraq kül olub. Açdım qapını ki Görən qabısında baxım görüm qradan var nə yox. Belə baxdım, gördüm ki, yağğın ev yanır. Qahalo hara qalxıb. Oğlumu çağırdım ki, ya yağğın ev yanır. Dur ayağa, dur ayağa. Hadisə zamanı ev sahibi Yadigar Əhmədov müxtəlif dərəcəli yanıq xəsarətləri alıb. Yaralı Salyan rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Hazırda hadisənin təfərrudları istiqamətində araşdırmalar aparılır.